Salam əziz izləyicilər, qəbul imtihanlarından düşə biləcək suallar seriyasını davam etdirdik. 53-cü sualdan başlayaq. 19-cu əsrin birinci yarısında daxili muxtariyyət əldə etmiş ölkələr. Burada söhbət 1829-cu il Ədirnə müqaviləsinə əsasən Serbiya, Moldova və Valaxiyadan gedir. Doğru cavab 1-4-5 B bəndi olacaq. Albaniya knyazlığının yaranması bu birinci Balkan müharibəsinin nəticəsində olmuşdu 1912-ci ildə. Edelweiss adlanırdı. Edelweiss 2-ci Dünya müharibəsi illərində Almanların Qafqaza hücum planı adlanırdı. Hətta 1942-ci il sentyabrın 25-də artıq Bakının tutulması da planlaşdırılmışdı. Bu plana əsasən doğru cavab B bəndi olacaq. İkinci Dünya Müharibəsi dövründə ABŞ və Böyük Britaniyanın Qafqazla bağlı planı Vilvet adlanırdı. İkinci Dünya Müharibəsində Almanyanın SSR-yə qarşı müharibə planı Barbarossa adlanırdı. Qafqazın Almanlardan azad edilməsi planı, ümumiyyətlə, Almanlar Qafqazı tam işğal edə bilməmişdilər. Şimali Qafqazın bir hissəsini işğal etmişdilər. Birinci Dünya Müharibəsində Almanyanın şərqə hücum planı, ümumiyyətlə, Birinci Dünya Müharibəsi illərində Almanyanın planı Schlieffen planı adlanırdı. İldirim sürətli müharibə planı idi. Eyni vaxtda həm şərqdə, həm qərbdə müharibə apararaq Fransa, İngiltərə və Rusiyanı məğlubiyyətə uğratmağı planlaşdırmışdı. 55-ci sual. Yorktan döyüşündə bir-birinə qarşı vuruşan dövlətlər. Yorktan döyüşü 1781-ci ildə olmuşdu. Bu, ABŞ-ın, Amerikanın İstiqlaliyyət müharibəsinin gedişində baş vermişdi. Bu müharibə 1775-83-cü ildə rahat edir. 1781-ci ildə Yorktan döyüşü ABŞ İngiltərə üzərində qələbə qazanır və 1783-cü ildə də Paris Versal müqaviləsi imzalanır. ABŞ-ın müstəqilliyini İngiltərə tanıyır. Doğru cavab D bəndi olacaq. 56-cı sual. Nom haqqında deyilənlərdən biri səhvdir. Nomlar qədim Misirdə mövcud olmuşdu. Hələ dövlətlər yaranmamışdan əvvəl orada nom vilayətlər meydana gəlmişdi. Hər bir nomun özünün başçısı var idi, kahinləri var idi, təsərrüfatı var idi. Burada nomlara aid deyilənlərdən biri səhvdir deyilir. Gəlin baxaq. Nom şəhər və onun ətrafındakı yaşayış məntəqəsini əhatə edirdi, doğrudur. Nomun mərkəzi müdafiə divarları ilə əhatə olmuşdu, doğrudur. Hər bir nomun özünə məxsus dini və ibadət etdiyi allahları var idi, doğrudur. Nomlar arasında dinç münasibətlər mövcud idi. İlk vaxtlar 40 dənə nom var idi və bunlar daima bir-birlərinə müharibə aparırdılar. Bu yanlış olacaq, doğru cavab D bəndi olacaq. Nom müəyyən əraziyə və suvarma sisteminə malik idi, doğrudur. 57-ci sual. Bələncər və Savalan dağı yaxınlığında baş vermiş döyüşlərin oxşar cəhətləri. Bələncər döyüşü 643-653-cü illər Xəzərlərlə ərəblər arasında baş vermişdi. Xəzərlər qalib gəlmişdi. Savalan dağı yaxınlığında döyüş isə 731-ci ildə baş veribdi və Xəzərlər yenə də qalib gəlmişdi. 7-ci əsrdə baş verməsi Savalan döyüşü 8-ci əsrə düşür, aid olmayacaq. Ərəblərlə Xəzərlər arasında baş verməsi doğrudur. Xəzərlərin qalib gəlməsi. Xəzərlər hər ikisində qalib gəlibdir. Bəli, həm 1-2-ci Bələncər döyüşlərində, həm də Savalan dağı döyüşündə. Burada bir məqamı qeyd edim ki, bu köhnə kitablara aid olduğundan bu sual 722-ci ildə Bələncərin ərəblər tərəfindən işğalı köhnə kitablarda verilməmişdi. Yəni o döyüşün nəticəsi ona görə burada nəzərdə tutulmuyubdu. Ərəblərlə Bizans arasında baş verməsi. Bizansın adiyyatı yoxdur bu döyüşlərə. Doğru cavab D bəndi olacaq. 58-ci sual. 859-cu da Məhəmməd ibn Yezidin öz qamətgahını köçürdüyü şəhər. Bu Məziyyədi əmirliyinin mərkəzi əvvəl Bərdə şəhəri idi. Məhəmməd ibn Yezid də mərkəzi Gəncə şəhərinə köçürmüşdü. Gəncə 5-ə düşəcək. 1 Doğru cavab 5 B bəndi olacaq. 1 Şamaxıya düşür, 4 hardasa İravan ərazisindən düşür, 2 Təbrizə, 3 isə Ərdəbil ərazisindən düşür. 59-cu sual.
Xronoloji ardıcılığı müəyyən edin. Həştərxan xanlığının yaranması bu xanlıq Qızıl Ordu dövlətinin parçalanması nəticəsində 15-ci əsrdə meydana gəlibdir. Konya Sultanlığının varlığına son qoyulması bu Osmanlı dövlətinin yaranması ilə eyni ilə 1299-cu ilə düşür. Teymurlar dövlətinin süqut etməsi 1507-ci ilə aid olacaq Şeybani xan tərəfindən süqut uğradılmışdı. Doğru cavab olacaq 2, 1, 3, A bəndi. 60-cı sual 19-cu əsrə aid deyil. Bakı Artistlər Cəmiyyətinin yaranması 1895 aiddir. Qafqaz Canişinliyinin təsis edilməsi 1844 aiddir. İttifaq-ı Müslümin adlı Ümrusiya-Müsəlman İttifaqının yaradılması bu Rusiya müsəlmanlarının birinci qurultayı 1905-ci ilin avqustunda Nijni Novqorodda keçirilmişdi. Həmin qurultayda yaradılmışdı. 1905 20-ci əsrin əvvəllərinə düşür. Aid olmayacaq 19-cu əsrə. Doğru cavab C bəndi olacaq. Şimali Azərbaycanda milli teatrın əsasının qoyulması 1873-cü ildə Şimali Azərbaycanda əsası qoyulubdu. 1909-cu ildə Cənubi Azərbaycanda əsası qoyulubdu. Aid olacaq. Hacı Zeynalabdin Tağıyevin teatr binasının tikdirilməsi də 1883-cü ilə aiddir. Bu da 19-cu əsrə aiddir. 61-ci sual. Döyüşlərin xronoloji ardıcılığını göstərin. Deməli, 4 dənə döyüş verilib. Gəlbüşan, Poltava, Ankara, Xatınarxı döyüşləri. Bu döyüşlərə baxaq. Gəlbüşan döyüşü 1774-cü ildə baş veribdir. Quba xanlığına qarşı Şimali Qafqaz Dağıstan hakimlərinin birləşmiş qüvvələri, başda da Qaraqaytaq üsmüsü Əmir Həmzə olmuşdu. Döyüşdə Quba xanlığı, Qubalı Fətəli xan məğlub olmuşdu. Poltava döyüşü 1709-cu ildə Şimal müharibəsi illərində baş veribdi. Ankara döyüşü 1402-ci ildə Əmir Teymur İldırım Bəyazidi məğlubiyyətə uğratmışdı. Xatınarxı döyüşü 1757-ci ildə Məhəmməd Həsən xan Qacarın Qarabağa yürüşü, lakin uğursuzluqla nəticələnmişdi 1757-ci ildə. Qarabağlı Pənahəli xan qalib gəlmişdi. Deməli, ardıcıllıq düzüləndə xronoloji ardıcıllıq D bəndə uyğun gəlir. Ankara döyüşü, Poltava döyüşü, Xatınarxı, sonra da Gəldüşan döyüşü. 62-ci sual. Şah 1-ci Abbasın keçirdiyi hərbi inzibati islahatlara aiddir. Qızılbaşlara təkbaşına silah gəzdirmək hüququnun verilməsi, əksinə silah gəzdirmək qadağan edilmişdi. Yeni paytaxtda Şimali Azərbaycandan köçürülən Azərbaycanlılar hesabına Abbasabad adlı xüsusi məhəllənin salınması. Deməli, Şah Abbasın, 1-ci Abbasın vaxtında paytaxt Qəzvindən İsfahana köçürülmüşdü. Bu zaman Qəzvin əhalisinin narazılığını qarşısını almaqdan ötürü Abbasabad adlı məhəllə İsfahanda yeni paytaxta salınsa da bura Şimali Azərbaycandan yox, Cənubi Azərbaycandan əsasında Qəzvin ərazisindən əhali köçürülmüşdü. Bu yanlış olacaq. Müxtəlif dərəcəli qoşun növlərinin yaradılması. Doğrudur, 4 qoşun növü yaradılmışdı. Qızılbaşlar, qulamlar, tüfəngçilər, topçular bu aiddir. Bilavasitə mərkəzi hakimiyyətə tabi olan güclü nizami ordu yaradılması da doğru olacaq. Doğru cavab C bəndi olacaq. 64-cü sual. Göstərilən hadisələrin 17-ci əsrin sonlarında Səfəvi dövləti üçün nəticəsini göstərin. Avropanı Asiya ilə birləşdirən və Afrika ətrafından keçən dəniz yolunun kəşfi, bunun nəticəsində İpək yolunun öz əhəmiyyətini itirməsi, bunun nəticəsində pul böhranı. Söhbət 17-ci əsrin sonlarında Səfəvi dövlətində baş verən iqtisadi böhranın səbəblərindən gedir. Cavab olacaq C bəndi iqtisadiyyatın tənəzzülə uğraması. Yəni bütün bu hadisələrin nəticəsi iqtisadiyyatın tənəzzülə uğraması.